Bakının Ramana qəsəbəsinin bir qrup sakini də səhhətlərindəki durumdan narahatdılar. Amma onlara təhlükəni yaradan elə yaşadıqları qəsəbənin sosial problemləridir. Kanalizasiya sistemi yoxdur deyə evlərdə yaranan antisanitariya sakinlərin gününü öz dilləri ilə desək qara eləyib. Sakinlərin etirazı növbəti xəbərdə. Onu seçmişəm. İndi gəlsin mənə köməkliyə eləsin. Bakının Ramana qəsəbəsi, Şuşa şəhərciyinin sakinləri yolu bağlayaraq etiraz aksiyası keçiriblər. Yanvarın 9-unda etiraza qalxanlar yaşayış yerlərində kanalizasiya sisteminin olmamasından, marşrut avtobuslarının azlığından şikayətləniblər. Ölkə başçısını bu qəsəbəyə çağırdılar. Yolu bağlayıram ki, bu dövlətin bir başçısı, bu qurumlar gəlsin, baxsın ki, cəmaat nə vəziyyətdə yaşayır. Suyun içində ölürük. Gəlsin bir gəmi versin, bir dənə gəmi versin, cəmaat şeyləsin. Uşaqlarımız məktəbə gedə bilmir, kanalizasiya yoxdur. Su cəmaatın evini basıb. Buranı paylayanda dedilər ki, Mehriban xanımın yeridir, veririk, kanalizasiyanız olacaq, hər bir şəraitiniz olacaq, heç nəyimiz yoxdur. İndi nəyə görə bu cəmaata zulüm verirsən, yolu da kəsir, onsuz da 14 dənə avtobus işləyir, avtobusun qiymətini qaldırıb 40 qəpiyə. Millət bir-birinin belində gedir. Sabınçı rayon icra hakimiyyətinin Ramana qəsəbəsi üzrə nümayəndəsi Məmməd Əsədov Azadlıq radiosuna deyib ki, etiraz edən sakinlərin qaldırdıqları problemlərdən xəbərdardırlar və müvafiq qurumlar qarşısında bu məsələləri qaldırıblar. Amma sakinlərin narazı salan problemlərin nə vaxt həllini tapacağını nə icra hakimiyyətindən dəqiqləşdirə bildik, nə də müvafiq qurumlardan. Sakinlərin bağladığı yolda isə az sonra hərəkət bərpa edilib. Gəlsin, kim gəlsin, İlham gəlsin, kim gəlir gəlsin.